Azərbaycanda Ramazan bayramı namazının vaxtı açıqlanıb. Qafqaz Müslümanları İdarəsinin sədr müavini Fuad Nurullayev bildirib ki, bayram namazı Göy Məscid və Əjdər bəy Məscidində mayın ikisi saat 9-da, Təzəbir Məscidində isə saat 10-da qılınacaq. Digər məscidlərdə də namazların saat 9 və 10-da təşkil etməkdə azaddılar, deyə o qeyd edib. Xatırladaq ki, Azərbaycanda Ramazan bayramı 2-3 may tarixlərində qeyd ediləcək.